Rusiya rəhbərliyi payız-qış aylarında Ukraynaya qarşı hücumu gücləndirmək üçün yeni qüvvələr yaratmağa çalışır. Bu barədə Müharibə Araşdırmaları İnstitutunun hesabatında deyilir. Ekspertlər vurğuluyorlar ki, Vladimir Putinin Ukraynadakı anti-Rusiya anklavını aradan qaldırmaq planlarını açıqlaması Rusiya prezidentinin bu ölkəni ələ keçirmək niyyətindən əl çəkmədiyini göstərir. Ehtimal ki, məlum bəyanat bu payız və qışda Rusiyanın gələcək səylərini və güc strukturlarını gücləndirməyə hesablanmış informasiya mühiti yaratmaq məqsədi daşıyır, deyə institutun analitikləri yazıblar. Bununla yanaşı ekspertlər Donbasın sentyabrın 15-dən tez ələ keçirilməsini inandırıcı saymırlar. Müharibə Araşdırmaları İnstitutunun hesabatında qeyd edilib ki, Rusiya ordusu Luganskın Lisiçansk şəhərini ələ keçirdikdən sonra Donetskin Avdiyevka şəhərinin ətrafında kiçik uğurlar əldə edib. Daha sonra isə Rusiya hərbçilərinin irəliləməsi dayanıb.